Ağcabədi sakinindən külli miqdarda marixuana və silah götürülüb. Ağcabədi rayon polis şöbəti əməkdaşları tərəfindən daxil olmuş məlumat əsasında keçirilmiş əməliyyat axtarış tədbirlər nəticəsində şəhər sakini əvvəllər məhkum olmuş Rafiq Qarayev saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Araşdırmaların davamı olaraq onun yaşadığı ünvana baxış keçirilib və həyətindən əlavə olaraq 12 kiloqramdan artıq marixuana və evindən revolver markalı tapança aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır.